Sí. Cəmaətin özündən asılıdır. Cəmaət hər ay öz adamlarını yada salıb, məsələn, cümə axşamlar ya belə günlər gəlib ziyarət edir. Məsələn, neçə illərdir gəlir? Yəni gündəlik nə qədər? Valla, gündəlik məsələsi olmur. Hər ay öz bildiyi, hər ay öz adı. Kimi, nə ürəyi keçir, heç kim heç nə deyə bilmir. Bu qiymət deyil. Bu hər ayın öz aidiyyətidir. Hər ayın öz adıdır. Qiymət söhbəti yoxdur, yox. Kimin qəlbi nə keçər? O da savablıq qazanmaq lazımdır. Başqa, biz heç nə yox, bir dənə savablığa görə biz gəlmişik bura. Bizim işimiz ancaq bu savablıq. Nəyə, nəyə ki, indi evdə oturub elə-belə o dadla deyir ki, üzr istəyirəm sənə məni, bağışla, qocalığını hara edə bilər, heç yana. Ancaq oturub evdə yatmaq, başqa şeydə. Ona görə savablıq qazanmaq, başqa çara yox. İnsanlar bilsən, bilməm valla, vəziyyətləri yaxşı deyil, ya da elə onlara, onların fitvası ilə belə gedirlər qəbristanlığa, o qədər gəlmirlər. Çox azalıb. Cümə axşamları cəmat hamısı ölülərini ziyarətə gəlirdi, bayramları gəlirdi, ölən günü gəlirdi, anadan olan günləri gəlirdilər. İndi onlar yoxdur, götürülüb. İnanırsan, 3, 40, 7 il yoxdur bunlar. Dəfin elədi, getdi çoxu. İmkanı olan verir. İmkanı olmayan da deyir, olanın budur. Yəni, Allah qəbilləsin, oxuyuruq, duasını verir, çıxıb gedir. Deyirlər, 5 də verən var, 10 da verən də var, 3 verən də var, 2 verən də var, 1 verən də var. Olur. Pul verirsən mənə, qardaş, deyirsən, ölümə yasın oxu. Mən onu oxumalım. Olar, mən demirəm, hamısı 100% mən düz oxuyuram. Onu heç kim deyə bilməz. Ona görə o dili biz bilmirik. Ancaq Quranda yazılan o hərflər var. Təcvid var, qrammatikası var, gərək onu öyrənəsən. Onu bilmədin, Quranı düzgün oxuya bilməsən. Mən 2 il, 2 il yarım təcvidə, yəni Quranın oxuma qaydasını öyrənmişəm. Buradan bu qabristanda mən götürürəm, bir 20-30% Quran oxuyan var. Qalanı din altında, pərdə altında gizlənənlərdir. Yaxşı, oldu. İndi danışmaq olar mı sizə? Yox, yox, xahiş edirəm.